Bugün bizim Azərbaycan tarixinin tarixinə qızıl hərflərlə yazılmış ən şərəfli günlərimizdən biridir. Bugün həm də Azərbaycan xalqı demokratiyaya hazır deyil, Azərbaycan xalqı demokratik proseslərə hazır deyil deyən insanlara bir cavabdır ki, Şərqin İç Cumhuriyyətin quran bizim böyüklərimiz olur. Şərqin İç Demokratik Cumhuriyyəti quran məhz Azərbaycan xalqının övladları olubdur. Bugün münasibətilə bütün həm vətənlərimi təbrik edirəm və ümid edirəm ki, Məmməd Əmir Əsulzadənin qurmaq istədiyi və görmək istədiyi qüdrəti Azərbaycan dövləti mütləq bir gün bərpa olunacaqdır. Uzun illər 70 il Sovet İmperiyası Məmməd Əmir Əsulzadənin adını Azərbaycan xalqının ürəyindən, qəlbindən çıxartmağa çalışsa da buna nail ola bilmədi. Bugün Məmməd Əmir Əsulzadənin adı necə yaşayırsa, indi də Məmməd Əmir Əsulzadənin adını qəlbindən çıxartmaq istəyən insanların İsteyen şəxslər arzularına çata bilməyəcəklər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bu şəhid məzarlığı onu göstərir ki, Türk milləti vahiddir, Türk milləti bütövdür. Bizlər Türkün Türkdən başqa dostu yoxdur deyəndə bir çoxları bizim bu sözümüzə ağız büzürlər. Ancaq bu məzarlıq ona sübutdur ki, bizim dar günümüzdə bizə köməyə Rus, Fars və Ərəb yox, məhz öz Türk qardaşlarımız gəldi. Bayramımız mübarək, təbrik edirəm. Gün o gün olsun ki, tör, müstəqil, demokratik hüquq Azərbaycanımızı quraq və bu vətəni biz qurduq, bu dövləti biz qurduq deyib Rəsulzadənin və elçi bəyən arzularına çataq. Mən də bugün bir Azərbaycanlı olaraq bütün xalqımı Respublika günü münasibətlə təbrik edirəm. Bu, Məmməd Əmin Əbülfəz elçi bəy yolu olan bu yolda, yəni uğurla, inşallah davam etdirəcəyik. İnşallah ki, bir gün olacaq şey biz Azərbaycanın, bütün Azərbaycanı qurub yaradacağıq. Ondan ötürü çalışırıq və bu yolda bütün əziyyət çəkən qardaşlarıma da uğurlar arzu edirəm. Bir daha bugün münasibətlə təbrik edirəm və bu abidənin burada düşməsi yəni elə belə tarix deyil. Bu da bir Türkiyə və Azərbaycan qardaşlığının simasından biridir. Bu qədər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yerləri cənnət olsun. Bildiyimiz kimi bu günlərim 28 may Respublika günüdür. Bu günün banisi Məmməd Əmir Əsulzadədir. Bizim də bu anıt məzarına gəlməyimizin səbəbi odur ki, İllər öncə, 1918-ci ildə erməni soyqırımı, ermənilər bizə soyqırımı eləyən vaxtında Türk qardaşlarımız, Türk soydaşlarımız bizi darda qoymayıblar, bizi köməyə gəliblər. Bütün həmin günü bizdən ötürü canın, qanın verən Türk qardaşlarımıza, şəhidlərimizin qabağında baş əyirəm və onlara demək istəyirəm ki, inşallah siz bizdən ötürü əziyyət çəkmişsinizsə, qan tökmüşsünüzsə, can vermişsinizsə, biz də bir zaman gələr. Zamanı hər vaxt ola bilər. Qanımızı, canımızı sizdən ötürü verməyə hazırıq. İnşallah Məmməd Əmir Əsulzadə qrup yaratmaq istədiyi bütün Azərbaycanı bir qrup yaradacaq inşallah. Və o zaman şəhidlərimizin ruhu həm şad olacaq, həm də biz istədiyimizə çatacağıq. Mən də bütün Azərbaycanlıları, bütün Türk dünyasını təbrik edirəm. Gün o gün olsun ki, müstəqil, vahid, həm Böyük Azərbaycan